Bugün məhkəmə hüquq şurasının iclası keçirilib. İclasda qeyd edilib ki, məhkəmələrdə monitorinqlər keçirilərək qeyri-prosessual münasibətlərə şərait yaradan və vətəndaşların haqlı narazılıqlarını doğuran pozuntular yerində dərhal aradan qaldırılıb, daha kobud nöqsanlara yol vermiş iki hakim barədə intizam icraatı başlanılıb. Şurada qanunvericiliyin tələblərinin kobudcasına pozulmasına və korrupsiyaya şərait yaradan hallara, süründürməçiliyə və digər pozuntulara yol verdiklərinə görə bir sıra hakimlər intizam məsuliyyətinə cəlb edilib. O cümlədən Tərtər rayon məhkəməsinin hakimi Mübariz Məmmədovun hakimlik səlahiyyətlərinə vaxtından əvvəl xitam verilməsi, Quba rayon məhkəməsinin hakimi Zamin Tahirovun tutduğu vəzifədən azad olunaraq başqa işə keçməsi barədə qərarlar qəbul edilib. Bakı Şəhər İcra Hakimiyyəti Qarabağ Azadlıq Təşkilatının mayın 18-də keçirmək istədiyi Qarabağ mitingini məqsədə uyğun saymayıb. Bu barədə Qarabağ Azadlıq Təşkilatından verilən məlumata görə Bakı Şəhər İcra Hakimiyyəti mitingə yox cavabı verib. Biz Qarabağ Azadlıq Təşkilatı olaraq Bakı Şəhər İcra Hakimiyyətinin gətirdiyi arqumentlərə hörmətlə yanaşırıq. Eyni zamanda hesab edirik ki, dövlət başçısının fəaliyyəti ilə yanaşı, ictimai xətlə mübarizənin aparılmasına, ermənilərin cinayətkar siyasətinin ifşa edilməsinə, miting və digər vasitələrlə işğala, terrora, etnik təmizləmə siyasətinə qarşı ictimai iradənin, Azərbaycan xalqının Qarabağın azadlığı naminə mübarizə əzminin, erməni işğalına qarşı etirazının kütləvi şəkildə nümayiş etdirilməsinə ehtiyac vardır. Qarabağ Azadlıq Təşkilatı bundan sonra da mitinglərlə bağlı müraciətlərini davam etdirmək niyyətində olduğunu bəyan edib. Bugün Sərhəd Xidməti Nida Hərəkatının fəalı və keçmiş siyasi məhbus Qiyas İbrahimovu Azərbaycan-Gürcüstan sərhəddində saxlayıb. Hərəkatın koordinatoru Samir Əsədli bildirib ki, sərhədçilər səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin tətbiq etdiyi qadağaya əsaslanıblar. Qadağa onun hərbi bileti qeydiyyata alınmadığına görə tətbiq edilib, lakin Qiyas İbrahimov bu yaxınlarda məhz bu hərbi bilet əsasında pasport alıb. Bir neçə saat sürən uzun yoxlamalardan sonra onu ölkədən buraxıblar. Xatırladaq ki, Qiyas İbrahimov və digər gənc fəal Bayram Məmmədov 2016-cı il mayın 10-da Bakının mərkəzində Heydər Əliyevin abidəsinə siyasi şüarlar yazdıqdan sonra həbs edilmişlər. Həbsdə olan jurnalist Əfqan Muxtarovun və Nemət Pənahovun işləri üzrə Avropa İnsan Hüquqları Məhkəməsinə göndərilən şikayətlər ünvanına çatdırılmır. Məlumatı vəkil Elçin Sadıqov sosial şəbəkə hesabında paylaşıb. Heç bir əsas olmadan şikayətlər Azərpoçtun PDM-ində saxlanılır, təyinat ölkəsinə göndərilmir. Yəqin ki, sonra itirildi kimi rəsmiləşdiriləcək deyə o bildirib. Vəkil bildirib ki, Azərbaycan hökuməti insan hüquqları və əsas azadlıqlarının müdafiəsi haqqında konvensiyanın 34-cü maddəsini pozaraq ərizələrin Avropa İnsan Hüquqları Məhkəməsinə göndərilməsinin qarşısını alır. Bugün Əfqan Muxtarlı və Nemət Pənahlının məktublarının qanunsuz saxlanılması ilə bağlı rəsmi şikayət etmişik. Digər hüquqşünas Xalid Ağaliyev isə məsələni şərh edərək deyib ki, yəqin bunlar məhkəmə hüquq islahatlarının tərkib hissəsidir. Mayın 13-də Bakıda baş verən atışmanın 5 iştirakçısı saxlanılıb. Bu barədə bugün Daxili İşlər Nazirliyi məlumat yayıb. İdarənin məlumatına görə, mayın 13-də saat 23:00 radələrində Nərmanov rayon polis idarəsinin 17-ci polis bölməsinə Aşıq Molla Cuma küçəsində bir qrup şəxsin xuliqanlıq əməlləri törətdiyi haqqında məlumat daxil olub. Hadisə yerinə gələn polis əməkdaşları 5 nəfəri saxlayıb. Bunlar İsa Əzizov, Samir Binnətəliyev, Rəcəb Həmidov, Telman Balayev və Valid Məmmədlidir. Onlardan Winchester markalı silah, 2 ədəd 5 barmaq, bıçaq və elektroşok alətləri götürülüb. Faktla bağlı 221 xuliqanlıq, 228 qanunsuz silah dövriyyəsi və 315-ci maddələrlə cinayət işi açılıb. Hadisənin digər iştirakçılarının müəyyən edilməsi və saxlanılması üzrə əməliyyat axtarış tədbirləri görülür. Yerli kütləvi informasiya vasitələrinin məlumatına görə, İsa Əzizov Ədliyyə Nazirinin müavini Məhərrəm Əliyevin və deputat Adil Əliyevin bacısı oğludur. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini, keçmiş siyasi məhbus Fuad Qəhrəmanlı Bakı Baş Polis İdarəsinə çağırılıb. Yaxşı halda yəqin ki, yazılarına, çıxışlarına görə xəbərdarlıq edəcəklər. Bu sözləri Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli öz Facebook səhifəsində yazıb. Fuad Qəhrəmanlı Bakı Şəhər Baş Polis İdarəsində bir neçə saat dindirildikdən sonra sərbəst buraxılıb. Mənə xəbərdarlıq olundu ki, yəni öz tərəflərindən bildirdilər ki, həm çağırmamın səbəbi çıxışlarında, yazılarında
ölkədə sabitliyə xələl gətirən fikirlər işlətməyim olub. Və mənim fəaliyyətim, yəni bu şəkildə fəaliyyətimi davam etdirmək, ölkədə mövcud olan onların ifadəsində isə sabitlik üçün problem yaradır, təhlükə yaradır. Qarşılıklar bütün yerin olmasına xidmət edir və bildiriblər ki, əgər mən bu fikirlərdən daşınmalıyam, ona rəcə bilər ki, daşınmayacağım təqdirdə müəyyən qanun tədbir görməsi məsələsi gündəmə gələcək. Ona görə də yəni, rəsmi mənə xəbərdarlıq olunur ki, mənim çıxışlarım, səsləndirdiyim fikirlər dövlətçiliyə və onlar ifadələrindən isə dövlətçiliyə və ölkədəki mövcud sabitliyə təhlükə yaradır. Sizin fikriniz nədir? Necə qiymətləndirirsiniz? Hesab edirəm ki, tamamilə əsassız xəbərdarlıq idi. Mənim bugünə qədər olan istər televiziya çıxışlarım, istər Facebookdakı yazılarım və hər hansı qanuna zidd ölkədə mövcud olan şəraitə konfrontasiya sürüşləyən, radikal qarşı durmaya sürüşləyən hər hansı çalarlar yoxdur mənim fikrimdə. Mən ümumiyyətlə bizim əsas mövqeyimiz, tələbimiz ondan ibarət olub ki, sərbəst toplaşmaq azadlığına imkan yaradılmalıdır. İnsanlar sərbəst şəkildə öz fikirlərini, düşüncələrini ifadə eləməlidirlər və hakimiyyət bu siyasəti davam etdirəcək təqdir, yəni sərbəst toplaşmaq azadlığına qadağan qoyacağı təqdir, qadağanı davam etdirəcək təqdirdə, insan hüquqlarının pozulması, kobud şəkildə pozulması bu şəkildə davam edəcək təqdirdə bu cəmiyyətdə sosial partlayışlara, təlasımlara gətirib çıxara bilər. Yəni biz daha çox hakimiyyəti bundan xəbərdar eləməyə çalışırıq ki, bu indiki siyasət dövlətçiliyimiz üçün, cəmiyyətimiz üçün təhlükəli perspektivlər vəd edir və bu siyasətdən daşınmaq lazımdır. Ona görə də hesab edirəm ki, bizim mövqeyimiz əvvəl necə idisə, bundan sonra da o şəkildə ifadə olunacaqdır. Çünki bizim tərəfimizdən hər hansı qanuna zidd mövqelər, münasibətlər ifadə olmur. Azərbaycan qanunları ilə, ölkə konstitusiyası ilə insanlara sərbəst toplaşmaq hüququ verilir, azadlığı verilir. Biz qanunla vətəndaşlara tanınmış bu hüquqdan istifadəni tələb edirik, bunun bütün tərəfləri. Əgər bunu dövlətçilik üçün, sabitlik üçün təhlükə hesab edilərsə, hesab edirəm ki, məhz bu fikrin özü yanlışdır. Yəni, bu mövqeyin özü yanlışdır və biz, mən hesab edirəm ki, siyasi fəaliyyətimi bu günə qədər davam etdirdiyim xarakterdə, istiqamətdə bundan sonra davam etdirəcəm. Yazılı xəbərdarlıq etdilər, şifahi? Yazılı çağırış gəlmişdi, rəsmi çağırış gəlmişdi, şifahi xəbərdarlıq edilər.